Xəbər verdiyimiz kimi, əməkdar mədəniyyət işçisi, İrs Folklor Ansamblının rəhbəri Sidqi Mustafayev, xanımı Fəridə və qızı təravət bir müddət əvvəl koronavirus infeksiyasından vəfat edib. Tarzənin digər qızı Hökümə də bugün xəstəlikdən dünyasını dəyişib. Bu haqda ailənin yaxınları məlumat verib. Bildirilib ki, Hökümə ilə yanaşı bugün onun qaynanası Səriyə xanım da virustan vəfat edib. Hökümə ailəlidir, onun iki qız, bir oğul övladı var. Qeyd edək ki, Hökümə bir neçə həftə əvvəl axşam azı açıqlamasında atasının, anasının və bacısının vəfatından danışmışdı. Allah rəhmət eləsin. Azərbaycanda bugün xəstəliyə 1676 yeni yoluxma faktı qeydə alınıb, 2168 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 35 nəfər vəfat edib.